Sentyabrın 17-si saat 00:20-dən 00:40-a qədər Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkəçər rayonunun Zərkənd və Yuxarı Zağalı yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərindən ordumuzun Kəlbəcər rayonunun Dəmirçidəm və İstisu yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərinə atıcı silahlardan atəş açub Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Saat 00:50-də isə Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri tərəfindən Azərbaycan ordusunun Xocalı rayonu istiqamətində yerləşən mövqeləri atıcı silahlardan atəşə tutulub. Azərbaycan ordusunun qeyd olunan istiqamətlərdə yerləşən bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Bundan başqa saat 00:55-dən 00 03:00-ə qədər Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri Azərbaycan ordusunun Kəlbəcər və Ağdam rayonları istiqamətlərində yerləşən mövqelərinə yaxınlaşmaq məqsədi ilə yeni səngər yolları qazmağa cəhd göstəriblər. Ordumuzun bölmələri tərəfindən görülən təxirəsalınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb.